Baş nazir Nikol Paşinyan Azərbaycanla sülh müqaviləsi layihəsinin 13 maddəsi və preambulasının daha 3 maddəsinin qismən razılaşdırıldığını açıqladıqdan sonra erməni cəmiyyətində narahatlıq artıb. Erməni siyasətçilər bildirirlər ki, hökumət rəhbəri 2026-cı il seçkilərinə hazırlaşır. Buna görə də o, həmin tarixə qədər sülh sazişini imzalayaraq cəmiyyətə sabitliyi təmin etdiyini göstərmək istəyir. Odur ki, baş nazir yeni güzəştlərin icrasına başlayıb. Ermənilər güzəşt dedikdə Kərki və Zəngəzurun verilməsini nəzərdə tutur. Hətta iddialara görə dəhlizlə bağlı əsas məsələlər razılaşdırılıb. İndi orada kimin dayanacağını müzakirəsi aparılır. İlk növbədə qeyd etmək lazımdır ki, Zəngəzur dəhlizi təkcə Ermənistan və Azərbaycan üçün deyil, region və digər xarici ölkələr üçün də əhəmiyyətlidir. Son hadisə və açıqlamalar göstərir ki, İran sərhəddindən 35 kilometr uzaqdan keçən dəhliz yalnız bu ölkəni narahat edir. Amma Zəngəzurla bağlı Ermənistan öz üzərinə öhdəlik götürüb ki, Azərbaycanın qərb rayonları və Naxçıvan arasında kommunikasiya açılacaq. Yəni, söz gedən məsələ iki ölkənin arasında öz həllini tapacaq. Ekspertlər indiki məqamda İrəvanda bu məsələnin qabardılması və həyəcan təbilinin çalınmasını qərbin diqqətini çəkməyə hesablanmış addım kimi qiymətləndirirlər. Görünən odur ki, burada sadəcə təşviş yandırmağa çalışılır. Məsələ ondan ibarətdir ki, bunun bənzər bir halını 4 qeyri-anklav kənd Azərbaycana qaytarılarkən şahid olmuşuq. Yəni, həmin vaxt ərazi boşaldıldı və Azərbaycana təhvil verildi. Amma bu o demək deyil ki, indiki məqamda Basar-Keçər Azərbaycana veriləcək və yaxud da ki, Zəngəzur dəhlizi Azərbaycanın nəzarətinə keçəcəkdir. Yəni, bu ərazi olaraq bizə verilməsinə dair hələlik bir razılıq yoxdur. Ümumiyyətcə, Zəngəzur dəhlizi ilə bağlı məsələ 10 noyabr bəyanatında göstərilibdir. Yəni, bu ərazidə maneəsiz hərəkət prinsipi tətbiq edilməlidir. Əvəzində isə həmin ərazidə yəni, bu prinsiplər tətbiq etmək üçün Rusiya hərbçiləri gəlməlidir. Eyni zamanda erməni mənbələrində qeyd olunur ki, Basar-Keçərdə yaşayan əhalinin sayılması prosesinə start verilib. Bu, həmin ərazilərin Azərbaycana qaytarılması və sakinlərin bölgədən çıxarılması kimi şərh olunur. Bunlar hər nə qədər iddia olsa da, məlum məsələdir ki, sərhədlərin delimitasiya və demarkasiyası çərçivəsində anklavlarla bağlı məsələlər də öz həllini tapmalıdır. Hazırda iki ölkənin baş nazirinin müavinlərinin rəhbərliyi etdiyi komissiyalar işləyir. Əgər onlar qərar versələr ki, həmin ərazilər hüquqi olaraq Azərbaycana məxsusdur, bu halda onların təhvil verilməsi zəruridir. Qazağın 3 kəndi, Anklav kəndi Ermənistan nəzarəti altındadır və həmin kəndlər Azərbaycana təhvil verilmədi. Qeyri-Anklav kəndlərlə bağlı müsbət şəkildə həll olundu. İki ölkənin rəsmiləri arasında keçirilən danışıqlardan sonra qeyri-Anklav kəndlər sülh şəraitində Azərbaycana qaytarıldı. Bu, ümumilikdə tərəflərin arasındakı etimad mühiti üçün çox mühüm göstəricidir və sülhün əldə olunmasına gedən yolda mühüm əhəmiyyət kəsb edən məsələ idi və digər məsələlər də məhz bu cür öz həllini tapmalıdır. Beynəlxalq təcrübəyə nəzər saldıqda anklav esklavların taleyi ilə bağlı müxtəlif variantlarda həll planlarının olduğunu görə bilərik. Bunun ən gözəl nümunəsi Fərqanə vadisində Özbəkistanın Qırğızistan və Qazaxıstanla anklav problemlərinin həll üsuludur. Söz gedən ərazilər qarşılıqlı şəkildə dəyişdirilib, bəzilərindən isə iki tərəfli əsasda imtina edilib. Əlbəttə bu, o demək deyil ki, Azərbaycanla Ermənistan arasında da bənzər formada təcrübədən istifadə olunacaq. Bu, tərəflər arasında danışıqlardan asılıdır. Amma istənilən halda anklav olan kəndlər Azərbaycana təhvil verilməlidir.